Sumqayıt şəhəri Heydər Əliyev mərkəzində təşkil edilən tədbirdə çıxış edənlər bildirdilər ki, Azərbaycanın üç rəngli milli bayrağı müstəqilliyimizi təcəssüm etdirən rəsmi dövlət rəmzlərindən biridir. Hər bir vətəndaşımız milli bayrağımıza, gerbimizə və himnimizə ehtiram göstərir, bunu özünün müqəddəs borcu kimi qəbul edir və qürur hissi keçirir ki, dünyanın ən uca bayrağı hazırda məhz Bakının dövlət bayrağı meydanında ucalan Azərbaycan bayrağıdır. Dövlət bayrağı Azərbaycan dövlətinin suverenliyi rəmzidir. Bugün dalğalanan dövlət bayrağımız ilk dəfə 1918-ci il noyabrın 9-unda Bakıda qəbul edilmiş və qaldırılmışdır. Prezident İlham Əliyevin 2009-cu il noyabrın 18-də imzaladığı sərəncamla 9 noyabr tarixi dövlət bayrağı günü kimi qeyd olunur. Tədbirin sonunda bayraq gününə həsr olunan video çarxı izlənildi. Şəmistan Fikrətli, Əli Əliyev, Firuzad Gözəlov, Dünya TV.